Niyyəti banka basqın edib pul əldə etmək idi, amma qazanmaq yerinə itirməli oldu, həm də bütün maddi dəyərlərdən daha üstün olan azadlığını. İndi həmin Bakıda qeydə alınan basqının təfərrüatlarını gətirək ekranlarımıza, izləyək. Yasamal rayon mühafizə idarəsinin əməkdaşları tərəfindən qorunan banklardan birinin Yasamal filialından mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnalı daxil olub. İdarənin əməkdaşları hadisə yerinə çıxıb. Quldurluq yolu ilə banka basqın edərək, xəzinədarı bıçaqla hədələyib, pul tələb eləyən şəxs tərk silah edilərək tutulub. Xidmətdə olduğumuz zaman mərkəzdən həyəcan düyməsi, siqnal daxil oldu həyəcan düyməsi ilə bir dəqiqə ərzində məlum olan obyektə yaxınlaşdıq. Obyektə daxil olarkən vətəndaşın bir nəfər xanım vətəndaşı girov götürdüyü soyuq silah olan bıçaqla hədələyini gördük. Pul vermədiyi təqdirdə ona xəsarət yetirəcəyini bildirdi. Biz ona silahı atıb təslim olmağı təklif etsək də o razılaşmadığında məcbur olub xüsusi polis fəndindən istifadə edərək onu tərk silah etdik. Saxlanılan şəxsdən hadisə vaxtı istifadə etdiyi bıçaq da götürülüb və o, ərazi üzrə Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinə təhvil verilib. Aparılan araşdırma zamanı həmin şəxsin paytaxt sakini Nazim Məmmədov olduğu müəyyən edilib. Banka girdim, gördüm ki, xəzinənin qarşısında bir xanım dayanıb. Mən də mətbəx bıçağı almışdım, o bıçaqla bıçağı yaxınlaşdırdım xanıma. İçəridə çaxınlaşma yarandı, mühafizəçi çıxdı, qapını bağladı. Ondan sonra içəri polis, mühafizə polisi daxil oldu. Soyuq silahı attım yerə, təslim oldum. Saxlanılan şəxsin ətrafında araşdırmalar və zəruri istintak tədbirləri davam etdirilir.